iman eden alimler. Doktor Kurt Weiss. Brian Koleji'nin Riyaziyat ve Təbiət Elmləri bölməsinin müəllimi, paleontolog Kurt Weiss, təkamül nəzəriyyəsinə qarşı çıxışları və möhkəm dini etiqadı ilə tanınır. O bu haqda belə deyir. Yaradılış nəzəriyyə deyildir. Allahın kainatı yaratması həqiqətin məhz özüdür. Doktor Margaret Helder. Alberta Yaradılış Elmlər Cəmiyyətinin sədri Doktor Helder, botanika üzrə böyük mütəxəssis və yaradılış həqiqətinin ən qabaqcıl tərəfdarıdır. Doktor Helder bizi hər yerdə əhatə edən yaradılış həqiqətinin əsaslı sübutları haqqında bir çox məqalənin müəllifidir. Doktor Raymond Jones. Məşhur tədqiqatçı Raymond Jones Avstraliya Dövlət Tədqiqat Təşkilatında uzun illər çalışmışdır. O, kənd təsərrüfatında Lucina adlanan bir məsələni həll edərək, Avstraliya təsərrüfatı üçün milyonlarla dollar qazandırmışdır və bununla da daha çox tanınmışdır. Raymond Jones yaradılışa inanan alimlərdəndir. Doktor Pierre Gunnar Gerlstrom. Griffith Universitetinin moleküler biyologiya professoru Gerlstrom öz sahəsi üzrə bir çox işlər görmüş və müxtəlif elmi mükafatlara layiq görülmüşdür. Onun yazıları tez-tez elmi jurnallarda dərc edilir. Gerlstrom kainatın yaradılması ideyasını dəstəkləyir.